Əslində yuxuda nə əliniz var, nə gözünüz, nə də görüb toxunacağınız bir əşya. Yuxuda beyindən kənarda bunların əslini təmin edən maddi reallıq yoxdur. Məsələn, yataqda dərin yuxuya getmiş bir insan yuxuda özünü tamamilə başqa aləmdə görə bilər. Təyyarəçi olduğunu, sərnişin təyyarəsini idarə etdiyini görə bilər. Hətta təyyarəni xüsusi diqqətlə idarə etdiyini görər. Lakin əslində yatağından bir addım belə ayrılmamışdır. Yuxuda müxtəlif məkanlara gedib dostları ilə görüşə, söhbət edə, yemək yiyə bilər. İnsan gördüklərinin hisslərdən ibarət olduğunu ancaq yuxudan oyandıqdan sonra anlayır. Yuxuda olarkən ancaq beyindəki hisslərlə təmasda olduğumuza görə eyni vəziyyət yaşadığımız dünyaya da aiddir. Yuxudan oyandıqda həqiqi həyat dediyimiz daha uzun yuxuya başladığımızı təksib edən heç bir məntiqli əsas yoxdur. Yuxunu xəyal, dünyanı real hesab etməyimizin səbəbi sadəcə vərdişlərimiz və stereotiplərdir. Bu vəziyyət hal-hazırda yaşadığımızı düşündüyümüz dünya həyatından bir gün eyni ilə yuxudan oyandığımız kimi oyanmağımızın heç də uzaqda olmadığını göstərir. Ən vacib sual burada ortaya çıxır. Bizə məlum olan bütün maddi varlıqların ancaq surətləri ilə təmasdayıqsa, elə isə beynimiz nədir? Beynimiz də qolumuz, ayağımız və ya hər hansı cisim kimi maddə olduğuna görə, onun da digər maddələr kimi sadəcə zehnimizdəki xəyalını görə bilir. Bunu bir misalla daha asan izah edə bilərik. Beynimizə gedən sinirləri uzadaraq, onu kəllə sümüyümüzdən kənara, gözümüzlə gördüyümüz yerə qoyduğumuzu fərz edək. Bu təqdirdə beynimizi də gözümüzlə görə, hətta barmağımızla ona toxuna bilərik. Bu şəkildə beynimizin də görmə və toxunma duyğularının əmələ gətirdiyi hissdən başqa bir şey olmadığını anlayarıq. Bəs görən, eşidən və digər bütün hissləri qavrayan iradə beyin də deyilsə, nədir? Görən, eşidən, toxunan, qoxunu və dadı hiss edən kimdir? Düşünən, fikir bildirən, duyğuları olan və ha belə bu mənəm deyən bu varlıq kimdir? Dövrümüzün məşhur mütəfəkkirlərindən Karl Pribram da eyni sualı verir. Qədim Yunanlardan indiyə qədər filosoflar cihazın içindəki kabus və ya kiçik insanın içindəki kiçik insan üzərində düşünürlər. Mən, yəni beyindən istifadə edən varlıq hardadır? Əsl qavrayan kimdir? Bizim axtardığımız görən əslində kimdir? Beyindən istifadə edən, görən, hiss edən maddənin fövqündəki bu varlıq ruhdur. Maddi dünya adlandırdığımız məfhum bu ruh tərəfindən seyr edilən hisslərin məcmusudur. Real varlıq ruhdur. Maddə isə sadəcə ruha hiss etdirilən xəyallardan ibarət. Başlanğıcda maddənin real olduğunu düşünsək də, fizika, kimya və biologiyanın kəşfləri bizə maddənin bir xəyaldan ibarət olduğunu və maddənin fövqündə duran varlığın inkar edilməzliyini, yəni maddənin ardındakı sirri göstərir. Bu reallıq o qədər qətidir ki, maddənin əslini gördüklərini zənn edən və maddəni yeganə mütləq varlıq hesab edən bəzi materialist elm adamlarını qorxudur. Lincoln Barnett Kainat və Einstein adlı kitabında belə deyir.
Filozoflar bütün maddi reallıkları hislerin kölge dünyası adlandırarken, elm adamları insan duygularının hüdudlarını korku ve teşvişle sezdiler. Bura kadar tahlil ettiğimiz fakt bizi çok mühim sualla karşı karşıya koyur. Madem ki maddi dünya kimi tanıdığımız şeyin əslini bilmir ve ancak ruhumuza hissettirilen duyguları tanıyırıq, elə isə bu duyguların mənbəyi nədir? Bu suala cevap verirken bir şeye dikkat etməliyik. Maddə öz-özünə yaranan müstəqil varlıq deyil. Ona göre bu hissin başka güç tarafından əmələ gətirilməsi, daha dəqiq desək yaradılması labiddir. Həm də müntəzəm yaradılmalıdır. Əgər müntəzəm yaradılma olmasa, bu hisslər yox olub gedər. Bu, televizorun ekranındaki görüntünün devam etmesi için televiziya yayımının müntəzəm devam etmesi kimidir. Yayım kəsilərsə, ekrandakı görüntü de yox olar. Bəs kim bizim ruhumuza dünyanı, insanları, bitkiləri, bədənimizi və gördüyümüz digər hər şeyi daima seyrettirir? Aydındır ki, yaşadığımız bütün maddi kainatı, yəni hislərin məcmusunu yaradan və daima yaratmağa davam edən üstün bir yaradan var. Bu yaradan bu qədər görkəmli yaradılış nümayiş etdirdiyinə görə sonsuz güc və qüdrət sahibidir. Yaratdığı bütün hisslər onun iradəsinə bağlıdır və o bütün yaratdıqlarına hər an hakimdir. O üstün yaradan, göylərin və yerin Rəbbi olan Allahdır. Allah yeganə mütləq varlıqdır. Digər hər şey isə onun yaratdığı kölgə varlıqlardır. Bu həqiqəti böyük İslam alimi İmam Rəbbani belə açıqlamışdır. Allah yarattığı varlıkların vücudlarını ancak yokluk olarak yaradı. Bütün bunları his ve hayal mertebesinde yarattı. Hakiki mənada harici alemde uca zat Allah'tan başkası yok. Hisslərdən ibarət bu kainatın hər tərəfində gerçək varlıq kimi ancaq Allahın zatı var. Ona görə insana ən yaxın olan varlıq da Allahdır. Bu həqiqət Quranda, "And olsun ki insanı biz yarattıq, biz ona şah damarından da yaxınıq" ayəsi ilə açıqlanır. Harda olsaq Allah bizimlə birlikdədir. Siz bu filmi seyr edərkən də sizə ən yaxın varlıq, gördüyünüz hər şeyi anbaan yaradan Allahdır. Allah bizə bu dünya ilə bağlı görüntülər göstərdikcə və hisslər verdikcə biz bu dünyada yaşayırıq. Bu dünyanın görüntülərini və hisslərini kəsib, bizə ölüm mələklərini göstərərək fərqli məkan ölçüsünə dair hissləri verdikdə isə öləcəyik. Qiyamət günü, sorğu-sual, cənnət, cəhənnəm və bütün əbədi həyatımız da bizim üçün eyni şəkildə yaradılacaq. Bütün bunları yaratmaq sonsuz gücünün və biliyinin dəlillərini hələ bu dünyada olarkən bizə göstərən Allah üçün çox asandır.